Taliban nümayəndə heyəti Ankarada səfərdədir. Nümayəndə heyətinə Taliban hərəkatının Xarici İşlər Naziri vəzifəsini icra edən Əmirxan Mutaki başçılıq edir. Səfər Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu'nun rəsmi dəvəti əsasında baş tutub. Mutaki ilə görüşdən sonra Çavuşoğlu müzakirə olunan məsələlər barədə məlumat verib. İlk öncə nazir bildirib ki, Talibanla görüş hərəkatın tanınması anlamına gəlməməlidir. Lakin hazırki vəziyyətdə xüsusilə humanitar yardımın çatdırılması üçün bağlantı qurmaq vacibdir. Və kəndiləri də bizdən özəlliklə insani yardımlar, oradakı yatırımların devam etməsi konusunda, ekonomi konusunda yani şu an kalkınma yardımları konusunda TİKA'nın diğer kurumlarımızın bugüne kadar gerçekleştirdiği yardımlarımızın devam etmesi konusunda ricalarını ilettiler. Türkiye Xarici İşlər Nazirinin sözlerine göre görüşte Taliban'a kadınların təhsiliyle bağlı məhdudiyet koymamak, təyyarələrin təhlükəsiz uçuşunu təşkil etmək, köç axınını dayandırmak ve bir sıra diğer meseleler barədə tövsiyeler veripler. Kadınların, çocukların ve kızların eğitimi konusunda, kadınların iş hayatına katılması konusunda tavsiyelerimizi paylaştık ve bir şeyin altını çizdik. Bunu sadece batılı ülkelerin bir ön şartı ya da onların bir talebi olarak görmeyin dedik. Bunun aynı İslam dünyasının yani diğer Müslüman ülkelerinin de bir beklentisi olduğunu bir tavsiye niteliğinde kendilerine söyledik. Nazir IŞİD'le mübarizə ve iqtisadiyyatının çökmemesi için harici ülkeleri Afganistan'ın dondurulmuş bank hesablarını aktivleştirmeye çağırıb. Qeyd edək ki, Taliban temsilçileri geçen hafta Birleşmiş Ştatlar ve Avropa İttifaqının nümayəndə heyəti ile görüşüb. Gələn hafta ise Moskvaya səfərləri planlaşdırılır.